bugün birinci və dördüncü ixtisas qrupları üzrə ali təhsil müəssisələrinə qəbul imtahanı keçirilib. Həmçinin üçüncü qrup üzrə dil tarix və tarix coğrafiya alt qruplarını seçənlər coğrafiya fənni üzrə imtahan veriblər. Yollandığımız Binəqədi rayon 157 nömrəli orta məktəbdə 260 nəfər imtahan verib. Bütün iştirakçıların imtahanda iştirakını təmin eləmək üçün bütün lazımı təlimata uyğun bütün qaydalar yerinə yetirilib. 6 nəfər iştirakçı gəlmədi imtahana. İmtahan hal-hazırda ümumi təlimata uyğun prosedur qaydalara uyğun davam eləyir. Hələ heç bir qayda pozuntusu təlimatdan kənar, heç bir hadisə baş verməmişdir. Parta arxasında oturub imtahan verənlərin baxışlarında həyəcanla yanaşı, əzm və iradə sezilir. Onlar gələcəyin həkimi, müəllimi kimi hərəsi öz sahəsində peşəkar, mütəxəssis olmaq arzusundadılar. Hazırlaşmamışdım, amma ona rəğmən, terminləri bilməməyə rəğmən bir çox suallar yaza bildim. Məncə riyaziyyat hissəsi asandır. Yəni fizika barədə fikir bildirə bilmərəm. Çünki ümumiyyətcə oxumamışam, hazırlaşmamışam fizikaya. İnformatika hissəsi isə məncə asandı idi. Sınaqları çox getmişəm deyə 10-11-ci sinifdə. Ona görə həyəcan olmadı demək olar ki. Elə buraxışda bir də birinci blokda da olduğu kimi yox idi həyəcan. Təxmini nə qədər bal gözləyirdiniz? Birinci 586 idi ümumi. İkinci yəqin 590 çıxdı ya 600 keçməz. Mən çox hazırlaşmışdım deyə, çox da belə məndə həyəcan olmadı, yəni özümdən əmin idim. Ona görə qorxu olmadı, rahat yazdım. Təxmini hansı suallarda çətinlik çəkdiniz? Təxmini mənə riyaziyyat çox çətin gəldi, o birilər daha rahat oldu. Riyaziyyat həmişə çətin olub da o birilərlə nisbətən ona görə, amma yenə də inşallah yaxşı olar. Bugün abituriyentlər qədər valideyn və müəllimlərin də imtihanıdır. Kövrəlir adam, nə demək olar ki, 5-ci dəfədə imtihan verir uşaqlar. Yəni, bir neçə illərdir ki, hazırlaşırlar. Birinci qrupa hazırlaşır, bəli, informasiya təhlükəsizliyi, kompüter elmləri, belə sahədədir maraqları. Uşaq oxuyan uşaqdır, yəni savadlı, qızıl medala kimi alıb. İndi ona görə çox həyəcanımız yoxdur, amma yenə baxma, valideyn kimi bu məsuliyyət insana biraz çətin gəlir. Biz valla uşaqdan çox həyəcan keçirir, burada duran valideynlər özü görürsüz də. Uşaqlar bir həyəcan keçirəndə valideyn biraz ondan artıq həyəcan keçirir. İnşallah hər birinə uğurlar arzulayırıq. İnşallah istədikləri nəticələri qəbul olsun inşallah. Qeyd edək ki, bugün imtahanda 33 mindən çox abituriyent iştirak edib. Onların hər birinə zəhmətinin bəhrəsini görməyi, tələbə adını qazanmaq arzu edirik. Ləman Abbaslı, Nizami Qurbanov, ITV Xəbər.